Hörmətli sədarət, hörmətli millət vəkilləri. Dünən biz 11 nəfər elm, mədəniyyət və incəsənət xadimləri Naxçıvan Muxtar Respublikasının Ordubad rayonunun Kələki kəndində olduq. Qəbul zamanı Əbülfəz bəyin yanında müşavir Cəmil Həsənli və İsrail Musayev da vardılar. Demək, bizim ilk sualımız hörmətli prezidentimizə oldu ki, nə üçün Respublikanın bu ağır vəziyyətində heç kəsə xəbər etmədən iş yerini tərk etmişdir. Məsələni biz belə qoyduk ki, Əbülfəz bəy, əgər siz qan tökülməməsini istəyirdinizsə, siz orada olanda əgər 5 nəfərin qanı töküləcəkdirsə, siz orada olmayanda yüzlərlə, bəlkə daha artıq adamın qanı tökülə bilər. Respublikanın prezidenti kimin, Ali Müdafiə Komitəsinin sədri kimin siz gərək iş başındalasınız. Və nəticədə mən bir şey deyim ki, mən çox təəssüf etdim ki, əsas cavabları hörmətli prezidentimizin məsləhətçiləri verirdi. Bu çox təəssüf doğururdu. Yəni demək istəyirəm ki, hər məsələlərə qarışırdılar. Biz məcbur olduq deyək ki, bu məsələni mənə elə gəlir ki, prezidentimizin özü sizdən yaxşı həm dərk edir, həm də cavab verə bilər. Məsələ belə qoyuldu ki, niyə Milli Məclis bu Cəmil Həsənli tərəfindən qaldırıldı. Niyə Milli Məclis keçən dəfə qaldırılmış məsələyə baxmadı və qərar qəbul etmədi ki, prezidentin təhlükəsizliyi qorunsun və bu üç nazirə tapşırılsın. Biz nümayəndənin üzvləri, o cümlədən də mən, dedik ki, bu prezidentimizə üzr istəyirəm bu söz üçün hörmətsizlik olur. Çünki prezident özü bilavasitə bu nazirliklərə rəhbərlik edir və Milli Məclis tövsiyə eləməlidir bu nazirlərə ki, siz prezidentimizin təhlükəsizliyini təmin edin. Hörmətli Eldar müəllim, və bir məsələni də istərdik ki, bilək ki, siz burada qeyd etdiniz öz çıxışınızda ki, siz prezidentlə danışan zaman tez-tez deməli prezidentin yerində onun müşavirləri cavab verirdi. Bu, biraz belə qeyri-aydınlıq əmələ gətirir. Yəqin ki, siz müraciət edə bilərdiniz ki, prezidentə ki, sizinlə xahiş edirik söhbət edən zaman siz cavabları verəsiniz və burada müşavirlər müdaxilə etməsinlər. Bu haqda sizin prezidentə sözünüz oldu və yaxud olmalı. Xahiş edirik bu sözləri biləsiniz. Əlbəttə, bu məsələni görəndə biz prezidentə müraciət etdik və bunun nəticəsində əsas cavabı biz prezidentdən aldıq. Hətta ümumi söhbətdən sonra Fikrət Sadıqov, Ramiz Rızaev və mən bir 15 dəqiqə tək bə tək artıq heç bir müşavirsiz prezidentlə söhbət etdik. Siz məlumatınızda qeyd elədiniz ki, prezidentlə görüşdə verilən sualların əksəriyyətinə müşavirlər cavab verir. Bunu elə başa düşmək olar ki, prezident öz iradəsini hərəkət eləmir. Əbülfəz bəy özü də cavab verirdi. Lakin bir də deyirəm ki, bunlar o cavablara müdaxilə edirdi. Axı, indi Cəmil Həsənlini də biz tanıyırıq, hörmətli alimimizdir, hörmətli profesorumuzdur. Amma etikada tələb edir ki, böyük danışan yerdə heç olmasa vəzifəcəndə, demək yaşcəndə ondan kiçik olanlar gərək o normanı gözləsinlər. Eldar müəllim, sizə belə gəlmədi ki, o özü orada girovdur. Birinci sualım. Prezident girovdur orada. Onu mən qəti deyə bilmərəm, Tovuk bəy. Çox sağ ol. Çünki çox adam şübhə edirdi ki, mən də gedib oradan qayıtmayacağım və mən evə səhər saat 6-ın yarısında dönəndə evdə toy bayramdır ki, səni girov saxlamayıblar. Bu gələcək, gəlməyəcək. Mənə... Gəlmək istəyir, istəmir. Mənə belə gəlir ki... Devlətə rəhbərlik eləmək istəyir, istəmir.
Axı bunun gerek bir qəti, bu prezidentimizdir, qəti bunun bir sözü olmalıdır. Doğ müəllim, mən sizin sualınızın ikinci hissəsindən cavab vermək istəyirəm. Mən həmişə etikanı gözləyən bir şəxsiyyət olmuşam. Ona görə mənim səlahiyyətim yoxdur ki, prezidentdən onun istifa verib verməməyini tələb edə biləm. Ona görə mən və bütün nümayəndə heyətinin bir tələbi var idi ki, siz prezident kimin öz iş yerinizdə olun və bütün köməkçiləri özü başınıza yığıb bu işinə, bu xalqı bu böhran vəziyyətdən çıxarda bilərsiniz. Çox sağ olun. Göndərdiyimiz nümayəndə heyətinə deyib ki, Eldar Salayev sizə bildirdi, mən hələ ki Bakıya qayıtmayacağım.